Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Sənət Uşaq Musiqi və İncəsənət Mərkəzində Ürəkdən Ürəyə adlı konsert proqramı təşkil olunub. Proqram çərçivəsində iştirakçılara gənc rəssamların sərgisi də təqdim edilib. Ətraflı sıradakı süjetdə. Dəniz, təbiət, gül. 31 dekabr Dünya Azərbaycanlıların Həmrəyliyi Günü və Yeni İl münasibəti ilə təşkil olunan tədbir bu üç gözəlliyi özündə ehtiva edirdi. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə keçirilən konsert proqramı və sərgi maraqlananlarla yadda qaldı. Bugünkü sərgimiz bayram abuhavalı, özəl bir sərgidir. Burada rəssamlar akademiyasının tələbələri, gənc rəssamlar, həvəskar rəssamlar iştirak edirlər və həmçinin Əzim Əzimzadə adına kollecdən də bizim burada rəssamlarımız var. Sərgidə Rəssamlıq Akademiyasının tələbəsi rəngkar Aydan Nəbizadənin, Əzim Əzimzadə adına kollecdən Fatimə Fərmanovanın, həmçinin Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiyarları Şamxal Xələfli, Şəbnə Məhmədova və Aydan Əmizzadənin müxtəlif texnikalarla işlədiyi tablolar sənətsevərlər tərəfindən maraqla qarşılandı. Rəssamlığım bu sahələrinə toxunuram, ancaq gülləri qadınların kübalı rəmzi kimi görürəm deyə, daha çox onlar üzərində işləmək mənə daha xoş təsiratlar bağışlayır və bu baxımdan da əsərdə gülləri çalışmışam ki, daha rəngli verim. Bu günlərim sərgiyə natürmörtümlə qatıldım. Qızıl gülləri yağlı boya ilə çəkmişəm. Deməli, bu gördüyünüz natürmört mənim ən çox texnikamı artırmaq üçün naturadan çəkilib. Bu sərgiyə Şüvəlan adlı dəniz əsərimdən qatılmışam. Mən yayda çox vaxtımı Şüvəlan dənizində keçirdiyim üçün orada xüsusi qayalıqlar, dənizin dalğaları, göyüzündəki göyüzünün gözəl, hərətamiz rəngarəngliyi mənim diqqətimi cəlb etdiyi üçün mən bundan təsirlənib bu belə bir mövzuya müraciət etmişəm. Daha sonra Ürəkdən Ürəyə adlı konsert proqramı çərçivəsində tanınmış piyanoçu və bəstəkar Ruslan Ağababayev Heydər Babaya Salam Kantatası monumental kompozisiyasından parçaları ifa etdi. Müsaləmə Məzadə, Fərəc Babayev, Paris Əliyev, Aztevə Xəbər.